Hele bu dəqiqə, hele bu dəqiqə deməli növbəti mərmi Bərdəyə düşdü. Deməli hamısını bir yerdə saysaq hardasa bu hardasa yarım saat ərzində 4 dənə mərmi düşdü. Bu top mərmisi erməni silahlılarının artilleriyasının mərmisi və eyni zamanda da bir neçə dənə qrad qurğusunun mərmiləri düşdü. Belə bu deməli Bərdə şəhərinin düz ortasıdır və gördüyünüz kimi burada dövlət strukturları artıq yerindədir və başlayıblar işlər görməyə. Sözsüz ki balaca da olsa panika yaradılıb və sözsüz ki insanlar bura gördüyünüz kimi bura ticarət mərkəzləridir. Bura bu birinci mərmini düşən yeri hamısı bu ticarət mərkəzləridir. Baxın. Bu heç bir hərbi obyekt, heç bir hərbi bir müəssisə burada yoxdur. Bu sadəcə olaraq adi bir şəhərin ortasında yerləşən belə deyək ticarət mərkəzləri, ticarət yerləri, dükanlardır ki, insanlar burada səhər-səhər alış-verişlərini edirlər və dövlət qurumları necə demişdim ki, artıq gəlib çatıblar yerlərindədirlər və artıq yangını söndürməklə məşğuldurlar. Bu insanları qoruyurlar ki, insanlara xəsarət, əlavə xəsarət dəyməsin. Ona görə ki, keçən dəfə dediyim kimi erməni silahları necə eləyirlər? Bir dəfə bir yerə vururlar, ondan sonra imkan yaradırlar ki, bura insanlar toplaşsın və yenə də o yeri vururlar ki, daha çox insan tələfatı olsun. Lakin polis nəfərləri, hərbiçilər onun qarşısına alırlar və qoymurlar ki, bu hərəkət çəkilə olunsun.